Ağacların gecə sakini. Müharibənin sonları idi. Hər yerdə dəhşətli aclıq hökm sürürdü. Bütün kəndlərin bircə qayğısı vardı, çörək. Taxıl əkməyən dağ kəndlərinin qıtlıq illərində vəziyyət xüsusilə ağır idi. Əkin biçini olmayan dağ cəmaatı bir ovuc buğday üçün Aran kəndlərinə üz tuturdu. Aran ölkənin əsas pambıqçılıq regionudur. Bu cümlə nəsə mənə artıq kimi gəlir. Bilmirəm, buna bağlı yəqin ki, sual var. Çünki mətndə başqa şeydən danışır. Burada deyir, Aran ölkənin əsas pambıqçılıq regionudur. Üslubu cəhətdən və məzmun cəhətdən ödəməyən cümlədir. Ümid edirəm, var belə bir sual. Kiçik qardaşımla mən ailəmizi doyurmaq üçün dərsdən sonra kolxozun bostanında çalışırdıq. Bir axşam bostandan evə gələndə anamı yataqda gördüm. Rəngi qaçmışdı. Nənəm onun başı üstə dua oxuyurdu. Nə olduğunu soruşanda bizimlə qonşu olan əmmimin arvadı pıçıltı ilə cin vurub dedi. Gülməyimi saxlaya bilmədim. Sonra da özümü qınadım ki, anam bu haldadır, mən də gülürəm. Əmim arvadının söhbətindən anladım ki, anam alma ağacından asdığı nehrəni gətirmək üçün gündüz həyətə çıxıbmış. Nehrənin kəndiri budağa ilişdiyi üçün onu dartmalı olur. Kəndirlə bərabər başına cin də düşür. Yazıq qadın qışqırıb huşunu itirir. Kənd həkiminin yardımı ilə anamın yaxşı olduğundan əmin olan kimi çox yorğun olduğumdan yerimə uzandım. Bu məsələni araşdırmağı sabaha saxladım. Gündüz bağımız elə güvənli, elə sakit görünürdü ki, sanki məcazi mənalı 100% nöqtələr tamamlayan istəyir. Sakitliyi necə ifadə edə bilərik? Qurbağa gölünə daş atmış. Qurbağa gölünə daş atmışdın. Elə demək olar da. Yəqin ki, məcazi mənalı türkü məsələ ifadə lazımdırsa bizə. Elə bir qurbağa gölünə daş atmışdılar. Yəni, o səssizliyi göstərmək üçün elə deyirlər. Ya da ətrafa lal sükut çökmüşdü deyə bilərsiniz. Məcazi mənalı. Qurbağa gölünə daş atmışdılar daha məntiqlidir. Və gündüz bağımız elə güvənli, elə sakit görünürdü ki, sanki qurbağa gölünə daş atmışdın. Təhlükədən əsər əlamət yox idi. Əlbəttə, anamın başına düşən nə idisə, onun cinlə əlaqəsi yox idi. Düzü hər hansı heyvandan şübhələnirdim. Ancaq o hansı heyvandır ki, ağaçların başında gəzir? Gecə barmaqlarımın ucunda həyətə çıxdım. Səssizcə bağa doğru addımladım. Ağacların arasında gəzə-gəzə yuxarı budaqları nəzərdən keçirdim. Bədirlənmiş ay köməyimə çatmışdı. Ağacların başı ovuc içi kimi aydın görünürdü. Budur, ərik ağaclarının yoğun budağında nə isə uzunsov bir şey var. Yerdən götürdüyüm çubuğu ona tərəf uzatdım. Bu qəribə məxluq aşağı hoppanıb qaçmaq istəyəndə onu cəld yaxaladım. Səs-küy evdəkilər də həyətə töküldülər. Nənəm əllərini, dizlərini çırpdı. Bu başıma xeyir, bu ki uşaqdır. Mənim balaca cinim qıvrımsaç, qara gözlü, 9-10 yaşlarında bir oğlan uşağı idi. Onu evə apardıq. Bəli, Samanlı qızı oxşu. Ümumiyyətlə, buradakı bəzi mətnlər buraxılış imtahanında istifadə olunub, bəziləri isə yeni tipli mətnlərdir. Yəni, buraxılış imtahanında istifadə olunan mətnlərə oxşar hazırlanmış mətnlərdir. Ona görə, məsələn, bunlardan biri hansısa biri nə vaxtsa buraxılışa düşüb, digər biri isə oxşarıdır. Deməli, 9-10 yaşlarında bir oğlan uşağı idi. Onu evə apardıq. Evdəkilər onun qayğısına qaldılar. Əlimdəki çörəyi acgözlü ilə yeyə başına gələnləri bizə danışdı. Sən demə, yuxarı dağ kəndlərindən imiş. Xəstə nənəsinin tək elə olsun. Görək də necə düşür. Dimin mətnlərinin tipindən fərqli mətn buraxılış imtahanında gözlənilmir. Yəni, bütün açıq sual tiplərini işləmisiniz, işləməyə də davam edirsiniz. Yəni, bundan tərəfəsi düşməyəcək. Yəni, 50 bal konkret açıqdan yığılmalıdır da. Yəni, orada bütün incəliklərinə qədər biz çalışırıq ki, sualların hər birini izah eləyək. Yəni, imtahana düşəndə yazmalısınız. Qulaq asan uşaq yazır, qulaq asmayan uşaq əlbəttə ki, yazmır. Yəni, normal olaraq. Xəstə nənəsinin himayəsində yaşayan uşaq aclığın caynağından qurtulmaq ümidi ilə və məsələn, bayaq pəncə idi, indi caynaq yazıb. Bizim kəndə gəlib çıxır. Gündüzlər kəndin çoxdan biçilmiş taxıl zəmisində sümbül axtarır, bostanlardan nə isə tapıb yeyir, axşamlar isə qurtquşdan qorunmaq üçün ağaclarda yatırmış. Bir müddət imiş ki, atasının cəbhədən yazdığı məktubların da arası kəsilib.
Anamın gözləri doldu. O, atası cəbhədən dönənədək Rəşidin bizdə qalacağını bildirdi. Rəşid beləcə bizim evin sakininə çevrildi. Baxırıq 241-ci suala. Deyir ki, Rəşid aclıqdan qurtulmaq üçün Aran kəndinə üz tutmuşdu. Bu doğrudur. Deməli, Rəşid, bu axırda bilirik ki, söhbət Rəşiddən gedir. Rəşid gəlir bunların kəndinə. Bunlar harada qalırlar? Aranda qalırlar da. Deməli, deyir ki, əkin bitini olmayan dağ cəmaatı bir ovuc buğda üçün Aran kəndlərinə üz tuturdu. Və bunlar da Aranda yaşayırlar, bu qardaşlar filan da, yəni bu mətni nəql edən şəxs belə deyim. Deməli, A-nı hara yazacağam? Doğruya. A-nı yazacağım doğruya. A-nı doğruya yazan kimi D variantı, Y variantı cavablardan gedir. B-də deyir, Rəşidin atası müharibədən dönmür. Biz nə bilək? Deyir, bizim evin sakininə çevrildi. Ola bilər ki, illər sonra atası gəlsin, Rəşidin atası da bunlardan qalsın. Nə bilə bilərik, onu biz bilmirik. B ehtimaldır, bunu ehtimal edə bilərik. B-ni ehtimala atan kimi cavabımız hazırdır, C variantı. Gəlin, amma digərlərini də yoxlayaq. Siz imtahanda mütləq şəkildə hamısını yoxlamalısınız. Ola bilər ki, haradasa çaşmış ola bilərsiniz. Dəqiq, məsələn, B-ni şübhəlisən, 50-nin 50-yə fikirləşsən, amma məsələn, C sənə 100% cavabı verə bilər. Ona görə bütün hamısını yoxlayın. C-də deyir ki, taxılçılıqla məşğul olan dağ kəndliləri varlı idilər. Acaba bu yazdıqlar bir dənə buğdadan ötürü o boyda kəndə gəlirlər. Dağ kəndidir. Görürsünüz, deyir, əkin biçini olmayan dağ cəmaatı bir ovuc buğda üçün Aran kəndinə gəlir. Yəni onlar daha ağır vəziyyətdə idi. Çünki burada deyir, dağ kəndlərin qıtlıq ilə də vəziyyəti xüsusilə ağır idi. Bu yetim necə varlı olsun? C-ni hara yazacağım? Yanlışa. D-də deyir ki, müharibə şəraitində də uşaqlar təhsil ala bilirdilər. Burada deyir ki, bax, kiçik qardaşımla mən ailəmizi doyurmaq üçün dərsdən sonra kolxozun bostanda çalışırdıq. Dərsdən sonra deyirsə, deməli, bu uşaqlar təhsil alırlar, məktəbə gedirlər. D-ni hara yazacağım? Doğruya. Y-də deyir ki, ananın qorxuya düşmə səbəbi dərhal anlaşıldı. Xeyr, dərhal anlaşılmır. Gecə uşaq oğlu çıxıb axtaranda tapır səbəbini. Yoxsa elə bilirdilər ki, anasını cin vurub. Ona görə Y də səhvdir. 1AD, 2CY, 3B. Cavab olur, düzgün cavab C variantı. Sonra gəldik 242-ci suala. Deyir ki, mətndə altına xətt çəkilmiş sözün mənası həqiqi və ya məcazi baxımından qarşılığın işləndiyi nümunə. Altına xətt çəkilib ilişdiyi. Nehrənin kəndiri budağa ilişdiyi üçün burada kəndir budağa həqiqi mənada ilişə bilər da. Deməli, həqiqi mənadadır. Həqiqi mənadadırsa, B-ni avtomatik silirsən, Y-ni silirsən. Muxtar əsgərlikdən qayıdandan sonra pis adamlara bənd olub oğurluğa başlamışdı. Burada pis adamlara bənd olub pis adamlara ilişmək məcazi mənadadır. Amma sənə deyir ki, həqiqidirsə qabağındakı cümlədə də həqiqi olsun. Məcazidirsə qabağındakı cümlədə də məcazi olsun. Ona görə A-nı da silirsiniz. O vaqondan düşmək istəyəndə uzun saçları kimisə paltarına düyməsinə dolaşdı. Saçları kimisə paltarının düyməsinə ilişə bilər də həqiqi mənadadır. Elə cavab olur C variantı. Səfa atı ağaca bağlayıb getdi. Atı ağaca ilişdirmirsən ki, onu məqsədli şəkildə bağlayırsan. İlişdirmək biraz belə təsadüfi olan bir şeydir. Bu atı bağlamaqla ilişmək eyni şey deyil, yəni ona görə deyil səhvdir. Bağlamaq ilişməyin bir sonraki etapı da elə bil. 243-də deyir ki, hər iki üçbucaq şəxsin yerinə bərpa olsa, mətnin tərkib siyahısına əlaqə bərpa olunar. Deyir, kiçik qardaşımla mən ailəmizi doyurmaq üçün dərsdən sonra bostanda çalışırdıq. Burada da deyir ki, xəstə nənəsinin himayəsində yaşayan uşaq aclığın dayanağından qurtulmaq üçün bizim kəndə gəlib çıxır. Hər iki personaj, yəni daha doğrusu hər üç personaj, kiçik qardaşı ilə mətni nəql edən şəxs, bir də Rəşid. Aclıqla mübarizə aparırlar. Elə bir cümlə yazmalıyıq ki, müharibənin törətdiyi acı fəlakətlərdən aclıq çəkən uşaqların taleyini özündə əks etdirsin. Deyir, Aran cəmaatının artıq taxılı harda idi ki, bizə də versin. Belə bir şey olmaz. Deyir, müharibədən qabaq da çətin olan vəziyyət müharibə başlayan sonra daha da ağırlaşmışdı. Bəli, bunu yaza bilərik. Daha da ağırlaşır ki, kiçik qardaşı ilə bu
kolxozda işləməyə gedirlər. Daha da ağırlaşır ki, birisinin adı yadımda çıxdı. Rəşid də xəstə nənəsini dolandırmaq üçün bunların kəndinə gəlib çıxır. Elə B-dir. Deyir, çörək tapmaq, üstəlik də onu qorumaq. Məsələn, C-ni girişə yaza bilərsən, amma axıra yox. Müharibə dövründə bundan çətin vəziyyətə düşməmişdik. Bunu yaza bilməzsən, çünki müharibə dövrü elə ən çətin vəziyyət idi. Kəndin bütün ailələri kimi onlar da mal heyvan saxlayır. Bu dağ kəndlilərindən söhbət gedir. Bunu lap girişə yazarsan. Heç üç bucağı olan yerə aid deyil. Layiq deyil deyəcəkdim. Aid deyil. 244-dən. Çərçivə daxilində verilmiş sözün kontekstə uyğun qarşılığı. Çərçivə, rəngi qaçmaq. Biz bunları yazıca gəlsən sözlərimizin içərisində görmüşük. Rəngi qaçmaq mənası nədir? İndi o valətləri köhnəlmiş, çoxu sıradan çıxmışdı, rəngi qaçmış deyənməsən. İbrahim xanı narahat etdiyi üçün yuxusunu tamam qarışdırmış deyənməsən. Həmişə hamıdan ehtiyat edir, yox. Ay qardaş, bənizin ağarıb de. Rəngi qaçmaq, avazımaq, rəngi qaçmaq, bənizi ağarmaq. Cavab olur D variantı. Biz avazımaq görmüşük 5-ci sinifdə. Rəngi qaçmağın. Burada da bənizi ağarıb verib. Yəni, oxşuyur zaten, rahat tapmaq olur. 245. Mətnin üslubu xüsusiyyəti. Mətnimiz əlbəttə ki, yenə də, bəli, yenə də bədii üslubdadır. Yenə də bədii üslubdadır mətnimiz. Deyil üslubu xüsusiyyətləri ilə bağlı doğru fikirləri seçin. Sözün poetik funksiyasından istifadə edilib. Bir zaten bədiiyə aid xüsusiyyətdir deyənə biri götürəcəyik. Mürəkkəb cümlə tiplərinə geniş yer verilib. 2 elmi üsluba aiddir. Mürəkkəb cümlə açar sözümüzdür. Xalq danışıq dilinə yaxındır. Bədii ilə publistika aiddir və mən bura bədii yazıb 3-ü də götürürəm. Sözün çoxmənalılığına yol verilib, yəni məcaziliyə yol verilib. Bu da bədiiyə aid xüsusiyyətidir. 4-ü də götürürəm. Standart nitq forması deyəndə rəsmi işgüzar nəzərdə tutulur. Rəsmi işgüzar. Ona görə 5-i götürmürəm. Cavab olur 1, 3, 4, D variantı. 246-nı bayaqları mən demişdim ki, olmalıdır belə bir sual. Heç suallardan xəbərim yox idi. Baxın, bu cümlənin altını xətt çəkmişdim ki, Aran ölkənin əsas pambıqçılıq regionudur. Bu cümlə burada artıqdır. Ona görə ki, burada dağ kəndlərindən, yəni sırf bu abzasda girişdə belə deyək də, girişdə dağ kəndlilərin müharibə dövründəki çətin vəziyyətindən danışır. Amma son cümlədə də Aranın pambıqçılıq regionu olması haqqında məlumat verir və burada pambıqçılıqdan söhbət getmir. Belə əsaslandırmalısınız. Sadəcə cümləni seçsəz, 0,5 alacaqsınız, əsaslandırsaz tam alacaqsınız. Çalışın ki, belə suallarda əsaslandırın hissəsini gözdən qaçırmayın. Həm müəyyən eləyin, həm əsaslandırın. Yenə 247-də mətndən əsasən müharibənin insan həyatına təsiri ilə bağlı ən az 2 fakt. Bayaqki mətndə dediyim kimi, insanlar sevdiklərindən ayrı düşməli olurlar. Məsələn, atasından ayrı düşüb Rəşid. Daha sonra aclıq və səfalət içərisindədirlər. Adicə bir çörək tapmaq belə onlar üçün çətindir. Yazmaq olar, yurt yuvadan didərgin düşmüş uşaqlar olur. Çünki məsələn, Rəşid evindən didərgin düşüb və o məktəbdən çıxandan sonra işləyirləri, azyaşlı uşaqlar işləmək məcburiyyətində qalırlar. Bu da belə. 248. Üzərinə rəqəm yazılmış sözlər mətndə daşıdığı mənadan fərqli. Həqiqidirsə məcazi, məcazidirsə həqiqi. Üzərinə rəqəm yazılmış söz bir caynaq sözüdür, bir də aşağı. Bayaqçılardan deyil. Aşağı hoppanmaq həqiqidir, burada həqiqidir. Sənə deyir həqiqidirsə məcazi. Məcazidə bayaq yuxarı təbəqə demişdim. İndi deyirəm aşağı təbəqə, aşağı mövqe, aşağı vəzifə. Caynaq, aclığın caynağı mətndə məcazidir. Bayaq dediyim kimi pişiyin caynağı, itin caynağı, pələngin caynağı mənasında həqiqidə cümlədə işlətməli idiniz. Eynən bayaqki mətindir. 249-da Rəşidin 2 problemi var. Birinci problemi yemək tapmaqdır. Bunun üçün də nə edir?
deməli, o bostandan zaddan deyir, taxıldan, sümbüldən nə tapsa, bostandan tapıb yeyir. Bu birinci problemi. İkinci problemi nədir? Gecəni keçirmək, qurda quşa yem olmaq problemidir, belə deyək. Onu necə həll eləyir? Ağacda yatır. Əhvalatı nəql edən şəxs, yəni deyirik, kiçik qardaşımla gedirdik dərsdən sonra işləməyə. Bunun da 2 dənə problemi var. Birinci problemi ailəsini dolandırmaqdır, doyurmaq. Ona görə də kiçik qardaşı ilə problemin həlli yolunu nədə görür? Kiçik qardaşla gedib kolxozun bostanında çalışır. İkinci problemi isə anasının nədən qorxduğunu aydınlaşdırmaq. Necə həll eləyir? Gecə hamı yatanda barmaqlarının ucunda çölə çıxır və bir-bir ağacların budaqlarına müşahidə eləməyə başlayır. Bunu da dedi. 250-nin dəstində bayaq dedim, nöqtələrin yerinə. Burada deyir ki, gündüz bağımız elə güvənli, elə sakit görünürdü ki, yenə bax, üslubu cəhətdən məcazi istəyir. Sanki qurbağa gölünə daş atmışdılar. Burada etalonda verib ki, qu desən qulaq tutulardı. Çünki o qədər səssizlikdir ki, qu desən qulaq tutulardı. Səssizlikdən adamın qulağı batırdı. Səssizlikdən qulağı batırdı, məcazi yazıb. Yazıb, ətrafa ölü sükut çökmüşdü. Yəni, bir neçə nümunə yazıb. Və qurbağa gölünə daş atmışdılar da varmış bu arada. Qurbağa gölünə daş atmışdılar. Bunlar məcazi mənada sakitliyi ifadə etmək üçün istifadə olunan ifadələrdir. Bu da belə. Öz dediyimi özüm eşidirdim. Öz səsim yox. Öz dediyimi özüm eşidirdim. Sən sakitçilikdə də dursan öz dediyini özün eşidəcəksən. Səsküydə də dursan öz dediyini özün eşidəcəksən. Onu bir sən nə vaxt istifadə edərsən? Sən deyirsən, onu biraz fərqli formada. Öz səsimi eşitmirdim. O çox səsküylü bir ortam olar. O zaman deyərsən ki, öz səsimi özüm eşitmirdim. Ağız deyəni qulaq eşitmirdi. Bunları bax onda yaza bilərsən. Sanki it uluyurdu. Yox. İt ulamaq bilsən hansı situasiyalarda istifadə olunur? Kimsəsiz didərgin düşmüş yerlərdə deyirsən ki, lələ köçüb yurdu boş qalıb. Bax o situasiyalarda deyə bilərsən, it uluyurdu, canavar uluyurdu. Səssizliyi göstərmək. Ağız deyəni qulaq eşitmirdi. Bu da çox səsküylü ortamda olur da. Deyirəm ki, nə deyirsən, başa düşmürəm, ağız deyəni qulaq eşitmir. Ağız deyəni qulaq o zaman eşitmir ki, çox səsküy olanda bilmirsən kim nə deyir. Amma burada deyir səssizlikdir, sakitdir. Sakitlikdir. Ona görə qurbağa gölünə daş atmışdılar. Ölü sükut çökmüşdü, ölü səssizlik çökmüşdü. Qu desən qulaq tutulurdu. Belə. Xeyr, olmaz. Heç bir şey olmayıb. Birincisi məcazi deyil. Çünki sənə mətndə deyir ki, sualda deyir ki, üslubu cəhətdən uyğun olsun, məcazi olsun. İkincisi, sənin yazdığın cümlə sakitliyi xarakterizə edə biləcək bir cümlə deyil. Bu mətndə belə.